Bu gün istəyənlər üçün YouTube-da necə yeni səhifə açmaq olar, ona baxırıq. Bir neçə səhifə açmışıq və bunun davamını gətirmək üçündür. İlk öncə olduğumuz səhifəyə giririk. Burada 3 nöqtədən ayarlara. Ayarlarda hesablar arasında keçidə vururuq. Üstə gələ basırıq, yəni hesab açacağıq buna görə. Burada yoxlanılır və mən burada e-poçta və ya telefon qoymadan özümə yeni bir hesab aça bilərəm. Bunun üçün buradan istədiyimi seçə bilərəm. İstərsəniz onu da seçə bilərsiniz. Adımı, soyadımı yazıram. Soyad çox da məcbur deyil yəni. Gün 25, ay avqust, yəni olduğunuz şey yazsınız. Buradan genderi basıb hansısa onu vurursunuz. Mən cavab vermək üçün tutmuram. İli də yazırsınız. Aha, keçdi burada özümüzə bir Gmail seçəcəyik və burada mən istədiyimi seçə bilərəm. Şifrədə qəribə bir şey yaza bilərsiniz. Dünya becərdi. Bax. Bu mənim.